Bir neçə gündür məlumat dolaşır ki, vaksin olunmayan valideynlərin övladları məktəbə buraxılmayacaq. Yayılmış bu xəbər sosial şəbəkələrdə ciddi müzakirələrə və fikir ayrılıqlarına səbəb olub. Nəzərə alsaq ki, koronavirusa qarşı peyvənd könüllülük əsasında aparılır. O zaman sual yaranır. Valideynləri övladları üzərindən vaksin vurdurmağa kim məcbur edir? Təhsil Nazirliyi tərəfindən ümumi təhsil müəssisələrində qeyd edilən məsələ ilə bağlı heç bir tələb qoyulmayıb və ümumilikdə valideynlərin övladlarının məktəbə buraxılmayacağı ilə bağlı yayılan məsələ yəni bu təqdirdə doğru deyil. Yəni bununla bağlı hər hansı bir mövzuda tapşırıq verilməyib. Pandemiyanın yekunlaşması övladlarımızın yenidən part arxasında əyləşməsi üçün vaksinasiya şərtdir. Elə paytaxt sakinləri də valideynlərin peyvənd olunmasını məqsədə uyğun hesab edirlər. Ümumiyyətlə ailədə vaksinasiya olunmalıdır da, çünki əgər ata-anada bir xəstəlik varsa, təbii ki, bu uşağı da keçəcək. Uşaq da məktəbə gedir də, bir uşağa yayıldısa bütün məktəbdə yayılacaq. Həmişə vaksin tərəfdarıyam. Həm uşaqlar üçün, həm böyüklər üçün. Hər kəs vaksinli olsa yaxşıdır. Hətta uşaqlar belə. Çünki qoruyur, biz özümüz də olunmuşuq. Valideynlər seramdan marmışdırdan istifadə edirlər, hər yerə gedirlər. O demək, tək uşaq aparıb gətirmirlər ki məktəbə. Başqa yerlərdə, cəmiyyətdə olurlar da. Gərək hər kəs olunsun vaksin. Şəxsən bizim məktəbimizdə toplaşırlar valideynlər. Yəni mən buna da hardasa da toplaşmalıdırlar. Hardasa müəllimlərdə ünsiyyətdə olurlar. Ona görə də hardasa da bu, yəni xəstənin qabağını almaq üçün mütləq lazımdır. Sonda onu da qeyd edək ki, peyvənd olunmayan valideynin övladının məktəbə buraxılmaması ilə bağlı qanunvericilikdə də heç bir müddəa nəzərdə tutulmayıb.